Сусі спонсор Медера госпіталі. Спонсорлар – невропатолог Жаля Гараева, узман доктор-офтальмолог Джахид Шахпазов, Айтен Сонсузлуг Меркезі, зоб хастелікляру үзрі мютехэсіз Хэгани Хэсэнов, узман уролог Бехтияр Хусейнов, хэким-косметолог Нигар Султанова, Бейналхалк Тэхсіл Меркезі вэ нөмрі бір психология Меркезінің спонсорлығы ілі сэна ахтарырам башлыйыр. Salam, xoş gördüyə, tamaşaçılar, hər kəsi salamlayıram, hər kəsi salamlayıram. Hələ də rəsim axtarılır. 148-ci gündür ki, Xankişiyev rəsimdən xəbər yoxdur. Hələ də axtarılır. Dekabr ayının 26-sı, 2023-cü İl İmişli rayon Qara Güvəndikli kəndində kanalın kənarından müəmmalı şəkildə itən rəsim ilə bağlı axtarış hələ də gedir və yoxdur. Digər axtarışlarımız var. İsayev Ramil Mirhəmidoğlu 2017-ci ildə Rostovda itkin düşüb. Şabrina Tarverdiyeva Janna Mehdiyeva Sevinç Mehdi qızı. 22 aprel 2024-cü ildə Moskvadan anasına səs göndərir. O səsi, ikinci səsi Şahin, səsləndirə bilərsiniz. Səkkiz aydı deyir ki, burada yoxsa. Bütün balinsalardan, həkimlərdən aparıb çıxaracaq. Bütün həkimlərdən, onkoloji, psixoloji həkimdən də keçmək öz pulumdan verməliyəm. Hər hansı 8 mindir. Ya da ki, deyir adamım varsa, kimliklə getsinlər, sağ oradan onkoloji, psixoloji şey, nədir onun adı, ərzə çıxartsınlar ki, sənin heç bir şeyin yoxdur. Çünki mənim deyir, bu dəqiqə vəziyyət pisdir, həkimlərin hamısından keçməlisən, keçməsən mümkünü deyil. İndi sabahda bir suyundə qanımdan analizlər hamısına veriləcək. Amma bu psixoloqla onkoloji belə nədə az o zəhri marına deyəm, nədə az ona. Bu səsdən də görünür ki, Sevinç kiməsə müraciət edir, yanında kimsə var və sonra heç bir səs yoxdur və elə həmən gündən də Sevinç yoxdur. Çox maraqlıdır. Nə baş verdi? Heç vaxt anasından, balasından ayrı qalmayan bir qızın aprel ayının 22-sindən sonra bütün əlaqələrinin kəsməsi müəmmalıdır. Ya həyatda yoxdur, ya da bilmirəm. Amma əgər aprel ayının 22-sinə qədər ailə üçün canını veribsə, fədakar olubsa, oğlunu böyüdübsə, atasına özü qulluq edibsə, çünki atasını sevən qız, valideynini sevən qız heç vaxt balasını yalnız qoymaz, gözü yaşlı qoymaz. Deməli, Sevincin başında qara buludlar olur. Mən sizə demişdim, bizim əməkdaşlarımızın Moskvada olduqları ilə bağlı etibarnaməni verdinizmi? Mikrofona zəhmət olmasa, gözü taxın. Verdim, xoş qədəm xanım, verdim. Bir dənə də nömrə vermişdi daima onu Rusiyada. Onu da verdiniz. Onu da vermişdim. Əməkdaşlarımız sonra günlərdir ki, Sevincin axtarışı ilə bağlı Moskvada. Yalvarıram sizə, mənim balama göbək olur.
Yalvarırım abimize. Hoşgeldim hanımın ocağına gelmişim. Yalvarırım. Ocak nerede? Stüdyamıza gelmişsin. Stüdyamıza gelmişim. Kapınıza gelmişim. Ay hoşgeldim hanım. Senden başka ben gidecek kapım yoktu. Göydü Allah yerde bırak demişim. Doğru gelmişsiniz. Bir aktarış varsa gözlemek lazım değil. 3 gün 5 gün sonra olacak. Dərhal hələ gəlmək lazımdır, dərhal. Elə 22-si, 23-ü artıq burada olmalıydın. Çünki sonra Rasim kimi axtaracaqsınız. Ona görə dərhal gəlmək lazım idi, amma biz də... Say qurban. Yerin deşiyində də olsa tapıb çıxarırıq. Bəzən illər alır bu axtarış. Çünki axtarış keşlə bazarından 1 kilo pomidor almaq deyil. Bəlkə kimlərsə asan bilir bunu. Asan bilənlərə məsləhət görürəm. Buyurun, aparın, məni də öyrədin. Mən də sizdən gəlim. Bir heç olmasa mən də nəyi söyrənim də, yəni. Mən də nə söyrənim də, yəni qarşımda kimsə olsun, nə söyrənim də, axtarış necə gedir. Amma axtarış oyun oyuncaq deyil. Mağazadan nə salmaq deyil. 8 il, 10 il, 14 il sürən axtarışlar olubdur. Məsələn, Tamaşa xanım buradadır mı? Neçənci ildə bizə müraciət eləmişdi? 2014-dən. Var mı mikrofon yanında? Hə, götür. Neçənci ildə mənə müraciət etmişdiniz? Mikrofonu yaxın tutun. 2014 dediniz, mikrofonu yaxın tutun. 2014-dən gedib təzə müraciət eləmişim də. O biri ana ilə səhv saldım, hə, Şahin. Oğlunu axtaran, Sumqayıtdan olan. Hə, hə, əri imkan vermirmiş axtarmağa sizi. Həyat yoldaşınız imkan vermirmiş. Hə, deyirsə çıxma, polis tapacaq. Buyurun. Tamaşa xanımın İtkin düşən 2014-cü ildə itkin düşən oğlu ilə bağlı şok xəbərim var. Qonaqlarımız var. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramar Şəmşətli bizimlə birlikdədir. Həmkarım Zülfiyə Əbilfəz bizimlə birlikdədir. Rəvan Əliyev Sosiolog Elmlər Akademiyasının doktorantı bizimlə birlikdədir. Rusiya təsirli cərrah endokrinoloq Xəqani Həsənov bizimlə birlikdədir. Bir az sonra qulaq, burun, boğaz və baş boyun cərrahı Azər Əbilzadə artıq buradadır, daxil ola bilər. O cümlədən Əl Osman Qədimbəyli neurocərrahımız bizimlə birlikdə olacaq və biz başladıq. Xatirə Türkiyədə qalan övladı ilə bağlı sən axtarırama müraciət edib, həm Xatirə, həm Aytən və sən axtarıram bununla bağlı Türkiyədə hal-hazırda bu uşaqlarla bağlı bir araşdırmaya başladı. Çünki Türkiyədən asanca nəsə gətirmək, uşağı gətirmək qeyri-mümkündür. Esmiradan sonra hər kəs elə bilir ki, bu asandır. Elə deyil. Qanunlar nəyi deyirsə, Türkiyədə o qanunlarla gedir. Bugün Xatirənin anası gəlməyib, Ramal. Məhz sənə görə Xatirənin, daha doğrusu özü yox, səninlə üz-üzə gəlmək üçün Xatirənin anası Maysə xanım gəlib. Çox deyirdim Maysə xanım. Buyur indi, Maysə xanım buradadır. Buyurun Maysə xanım studiyaya. Çox deyirdim Maysə xanım. Al sənə Maysə xanım, Ramal. Əgər bir qadın uşağı üçün mücadilə aparırsa, o qadını alqışlamaq lazımdır. Yox, əgər bir qadın uşaq istəməyib, uşağını aparıb atıb küçələrə, uşaq evlərinə, bloklara, hətta atanın üstünə gəlib burada öz həyatını yaşayırsa, qınanılacaq ana odur. Xatirə kimi, Aytən kimi balası üçün burada ağlayıb səhv ediblər, bəli. Səhvsiz insan yoxdur. Bəs ata, mübarizə aparan ataya nə deyir, onları alqışlamayaq? Bir ata əgər uşağı anadan ayırırsa, mən ayırmır, kim deyir ayırır? Qısa bir aradan sonra davam edəcəyik. Qızı ər evinə atasının öldüyünü dedi. Bək elə mən səhv eləmişəm, deyirəm, ay ata buna da aid duyurum, mən buna da razı oldum. O ata qızı ilə görüşmək üçün studiyaya gəldi. Öldü deyilən kişi
sən axtarıram dadı. Son günlərimdir xoş qədəm. Balam, qızımı tap gör, onunla görüşüm. Sevinç atasının çağırışına cavab verəcəkmi? Gözüm həmişə qapı doğru ki, ayrılıq görüm, bəlkə də dedim, bəlkə girdi qapıdan, bəlkə gəldi. Mən elə bilirdim, efirin sonuna qədər zəng eləyəcək. Deyəcək ki, atacan, canım sənə qurban olsun. Ümidim üzmür. Birazdan səni axtarıram da. Hə, dostlar. Öncə onu deyim ki, axtarışlarımız var, ikili ekranlarda baxın, izləyin. Tanıdığınız, bildikləriniz varsa çəkinməyin, kömək edin, birlikdə savab qazanaq. Düz 14 ildir belədir, indi də belə olsun. Süleymanov Pərviz Ramazanoğlu 22 avqustda Şəkidə itkin düşüb, Zülfüqarov Əziz Mayoroğlu axtarılır, Qafarov Tural Zakiroğlu. Məncə onun şəkilini yığışdırın artıq. Kərimova Vəfa. Kəmalənin şəklini qoyun bura. Çünki Kəmalə ilə də bağlı artıq araşdırmalarımız yekunlaşır. Kəmalə. Xalası gəlib axtarırdı. Həsənova Kəmalə mütəllim qızı. Və heç vaxt anasından ayrı qalmayan, oğluna bir gün zəng etmədən dayanmayan və Moskvada müəmmalı şəkildə yoxa çıxan Sevinç. Hörmətli Ramal bəy, əvvəla onu mən bir daha tamaşaçılarımıza deyim ki, bizim aksiyalarımızda fəal olun. Çünki bu aksiyalar sizin üçündür. Məsələn, nevropatoloqumuz uzun müddət Türkiyə-Ankara Qayzi Xəstəxanasının nevrologiya kafedrasında çalışmış Jalə xanımın yanında aksiyalar var. Bu aksiyalardan niyə yararlanmayasınız ki? Panik atak, baş ağrısı, migren, epilepsiya, baş gicəllənməsi, beyin qan dövranı pozğunluqları, nə bilim, uşaqlarda tiklər, kəkələmələr, yaddaşla zəiflik yaranır. Mənim özümdə belə insanın yaşı artdıqca unutqanlıq yaranır. Bax, belə problemləriniz varsa həftənin 6 günü Jalə xanımın yanına gedə bilərsiniz. 050-363-10-02 əlaqə nömrəsidir və bizim aksiyalarımız var harda, deməli, Aytən xanım 22 iyunda Goranboyda olacaqdır, Aytən Sonsuzluq Mərkəzinin rəhbəri, 10 il, 20 il, 30 il uşağı olmayanlar doktorun qəbuluna yazılın, 050-455-82-82 əlaqə nömrəsidir. Bizim dəyərli zob doktorumuz Xəqani Həsənov, bilirsiniz ki, Rusiyada təhsil alıb gəlib və hal-hazırda, yəni həftənin 5 günü Bakıda fəaliyyət göstərir. Bu aksiyalar sizin üçündür, hər dəfə mən bunu deyəcəm. Deməli, 22 mayda Gəncədə olacaq, yəni sabah Gəncəyə gəlir, əziz Gəncə əhli, Gəncəyə yaxın rayonlardan. Doktor yalnız bir gün Gəncədə olacaq, 22 mayda, 23 may Bərdədədir, Ağcabədidən, Tərtərdən, Bərdəyə yaxın rayonlardan, Ağdamdan indidən zəng edin. 30 may Lənkəran Medilandiya klinikasında, 31 mayda gözəl Şirvanda olacaq. 050-603-81-82 əlaqə nömrəsidir və bu aksiyalar sizin üçündür. Yararlanın və bir də Şahin, mən aksiyalarımızdan danışanda doktorlarımızın nömrəsini verir. Axtarışları qoyun ikili ekranda. Bəli, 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 verin. Çünki tamaşaçılar mənə yazır ki, xoş qədəm xan, bəzən biz deyir, baxıb götürürük, onları götürə bilsinlər. Hörmətli Ramal bəy, ananı görürsən, gəlib qızını axtarır. Əslində, neçə yaşı var qızının? Ver mənə mikrofon azad. Var mı? Yox, siz, Maysa xanım, sağ olun. Neçə yaşı var qızının? 47. 47. 5 yaşı, 10 yaşı yoxdur. Ha, bu ana gəlib qızını axtarsın. Bu ana axtarışa çıxmasa, xoş qədəminə şəkli göndərsə belə, onu kimsə qınaya bilməz. Bu yaşlı qadın gəlib günlərlə oturmağa məcbur deyil. 47 yaşlı bir qızdır. Amma xatirə kimi qadınlar körpələrindən imtina edirsə, o qadın qadınlıq adına layiq deyil. Elə anaları alqışlamaq lazımdır. Elə anaları alqışlamaq lazımdır ki, balalarını gəlib axtarırlar. Bəs övladına sahib çıxan atanı nəyə alqışlamayaq, kənar ataq? Mən də övladına sahib çıxan atanı alqışlayıram. Ramal bəy, mən də övladının anasına əziyyət verən, övladının anasını balasından ayıran kişiləri lənətləyirəm. Zülfə xanım, bizim insanlarımız həmişə evlənəndə bütün mənfinə xüsusiyyətlər olacaqsa onu göz ardı eləyirik. Amma evlənirlər, müəyyən bir həddi keçəndən sonra boşananda
evlendirdiğimiz oğlan olur, narkoman, silah kaçakçısı, ne bileyim türmeye düşür, ne bileyim onu elir, bunu elir. Bəs o evladı, o şəxsə verəndə bu ananın ağlı fikri haradaydı? Heç kim boşanmaq istəyir, evlənmir. Bir dəqiqə siyahat verirsiniz. Biz uşağı ataq, bu işin dalıq düşməyək. Xeyr, mən dünən yaxşı bir təklif vermişəm. Siz Azərbaycanlısınız, mən... Azərbaycan oğlusunuz. Azından bizim yanımızda durmalısınız. Ay xanım, nə əlaqəsi var? Ay xanım, heç bir əlaqəsi yoxdur. Biz. Mən nənəsi axtarıram, uşağımı istəyirəm, nəvəmi, hansı nənə? Mənim şəxsə sizin analığınızdan belə şübhəm var. Halal olsun. Ay xanım, siz bilmirsiniz ki, biz nə qədər mən sizin iradənizə güvənmirəm. İmkan verin, mən bura söz deməyə gəlmişəm. Demir, demir, anası, gəlib. Danışmaq hüququm var. Bəli, əlbəttə ki, demişdi, gəlsin, buyur, gəlib. Mən 5 ildir qızım gedib, ay millət, ay cəmat, burada oturan insanlar, hər kəsin başına gələ bilər. Əlbəttə. Qız özü gedir, deyirlər ki, özüm getdim belə. Ana verir deyirlər belə, düzdür, mən dammıram, mən vermişəm, mən onu yaxşı bilib vermişəm ki, qızım xoşbəxt olsun. Sonu belə oldu, sonunu kim bilər ki, heç kim Allah bilməz. Yox, oldu, yox, xeyr, oldu. Xeyr, mən Allaha indi... yıxmayın bunu. Sizin səhviniz ucbatınla. Siz çox təhqir edici sözlər danışırsınız. Mən təhqir edici danışıram, hər səsə ibrət olmalıdır. Mən sizin kimi valideynlərin həmişə qarşısındayam. Ona görə ki, evladı, hanım, artıq heç kim danışmır, düzgünlüyü danışırıq. Bu günə qədər özümü sıxdım, sıxdım, hörmət elədim. Çox şeylər danışacağım. Sizin həddiniz yoxdur mənim qızıma artıq əski söz deyəsiniz. Nə demişik? O uşaqdan axtarır. Artıq əskinə söz demişik, deyə bilərsiniz? Hansınız sual verdi? Ərə niyə getmirsən? Kim sual verir bu? Sən deyirsən, uşağı niyə? Ay xanım, ged o sualı kim verir, ondan danış. Gedin Zülfiyyə xanımdan danış. Hər kəs eşidir, hər kəs bilsin. Lazım olan sualı verir. Xanım, niyə gedib, gedib, bu söhbəti, ay xanım. Bizim axtardığımız, istədiyimiz uşağa sahib. Bizim yanımızdadırsa, bax sizə deyirəm, hamıza deyirəm, əgər bizim yanımızdadırsa, bizə kömək eləyirsinizsə, bizim bu dediyimizi qəbul edirsinizsə, biz burada oturaq. Yaxşı. Əgər istəmirsinizsə, oturmayaq, gedək. Qulaq asın, qulaq asın. Mən sizin xoşqadan daha çox özür istəyirəm. O uşağı bura gətirmək üçün də əlimdən nə gəlirsə, onu edəcəm. Sizin qızınız uşağı istəməsəydi, sizin qızınız... Uşağına sahib çıxmaq istəməsəydi, gənc, gözəl, yaraşıqlı, ağlı başında, heç o oğlana, bəlkə də mənim fikrim, kimisə, bir dəqiqə Ramal bəy, ola bilsin ki, baxırsa o Əsər bəy, bunu təhqir kimi qəbul etməsin, üzr istəyərək bu sözü deyirəm. Mənim qızım belə götürəndə, ağıl demirəm, indi o şeyi demirəm, xarici görünüşkəndə, özünü aparmağı da, ləyaqəti də, nə bilim, tərbiyəsi də heç kəsdən də geri deyil, hətta lazım olanda da bəli, necə deyilədir, bəli, ona görə heç belə götürəndə mən bu ananı qınıyıram, yaraşdırmıram, niyə mənim qızımı götürüb sən ora verirsən deyirəm, onu deyirəm, amma bu olub. Amma biz, ay xanım, biz imkan vermişsiniz, siz bura dava salmağa gəlmişsiniz, yoxsa nəvənizi axtarmağa gəlmişsiniz. Mən bu verilişi istəyirəm, istəyirəm verilişi. İzləməyin, gəlib burada oturmaq. Xanım, xayiş edirəm, siz burada kiməsə sən danışsan danışma deyə bilməsiniz. Mən cəmaati içində demirəm. Cəmaati içində demirəm. Xoş gəldim xanım, icazə versəz. Reklam arasında deyərsiniz. Mən o sözü sizə deyərəm. Siz bura gələndə çox... Günən olan söhbətə görə mən çox əsəbiyyəm. Aydın, əsəbləşməyin. Nəyə əsəbləşmişsiniz? Mən onu başa düşməyəm. Yox, reklam arasında deyəcək. Xayiş edirəm. Xoş gəlin xanım, qoy mən fikrimi bir dənə çatdırdım. Buyurun. Kimsə kimi yabır eləyə bilməz. Artıq əski söz deyə bilməz. Ay xanım, bir qulaq asırsınız. Xanım, sizə deyilən söz xoş deyilsə, o demək deyil ki, sizdə kimsə yabır eləyir, xanım. Lazım sözü, lazım sözü, yaxşı söz demək lazımdır. Bir şey başa düşün. Siz bura gələndə heç kim sizə istədiyiniz sözü deməyəcək. Hər kəs öz fikrini bildirir və o fikir fərqlidir. Onu demək lazımdır, doğru olanı. Sizə görə doğru deyil, amma mənə görə doğru odur. Ay xanım, bir dəqiqə dayanın. Əziyyətlə bir dəqiqə dayanın da. Siz anasız. Əziyyətlə övladınızı böyütmüşsünüz, düzdür. Əlbəttə. Çox əziyyətlə. Mən də dünən burada dedim ki, əgər bir ana öz övladını əziyyətlə böyüdübsə, gözü yaşlı-yaşlı, onu istəmədiyi təqdirdə araşdırmamış bir dənə oğlana verirsə, mənim bu ananın, nənənin
analığından nələrinə şübhə ola bilər ki, nəvəsini də o günə salacaq. Yoxmu burada eləsi? Yoxmu? Bizim oğlanlarımızda. Hə. Yaxına, qohuma, qardaşa, dosta verirsən, hey. Olmur mu? Hey. Olur. Yaxın. Dayın oğluna gedirsən, dayın qızına. Mə yalan deyirəm, sən deyək ki, ay xanım. Axa, mənə baxaraq. Olanda okay. Olur da. Baxa, sonra baxaraq. Olanda deyək ki, Raman sizin qızı tənqid eləyib ki, ataya niyə vermirsən qızı? Atadan niyə almaq istəyirsən uşağı? Bax tapın. Bəs mənə niyə davaya gəlmisiniz? Mən ki sizin qızın tərəfdəydim. Bu məşaq fikirləyə bilmirsən. Xoşqadam. Mənimlə niyə davaya gəlmisiniz? Mən onu deyə bilərəm. Xoşqadam xanım. Efirə deməyin. Reklam arası. Ay xanım, bir dənə qulaq asın mənə. Sizin eləmədiyiniz təklifi, yəni sizin bir valideyn olaraq yerinə yetirmədiyinizi dünən təklif olaraq mən vermişəm. Demişəm ki, siz təhsil verməmisiniz. Amma mən təklif edirəm ki, sizin qızınızı aparaq təhsil verək pulsuz, otursun İstanbulda, övladına baxsın təhsilini də alsın. Bu işləri eləyən ana, nənə. Yəqin ki, siz dediyiniz məktəbə də mən onu yönləndirə bilərəm. Mən niyə eləməmişsiniz? Yönləndirmişəm. Yönləndirib də boşa çıxdı. Pulu geri qaytardılar, sənədlər də var. Nəysə, bunu qoyaq qırağa bu. Bu lazım olan iş deyil. Mən Xədicədən danışmaq lazımdır. Xədicədən yox, ey. Biz burada onu mən eləmişəm. Mən tək başına, nəvəm üçün nəticə. Mən nə qədər xoşqədəm xanım. Bəli. Nə qədər pullar toçmuşam mən. İnanıram. Orada vəkil tutmuşam, burada İnanıram. Vəkil tutmuşam. İnanıram, orada vəkil tutma. Yox. Boşa çıxdı. Bir dəqiqə, mən burada bəzilərinə deyim, Türkiyədə vəkil tutmaq, yəni bu belə deyək, bəzi vəkillər var, bunu mən vurğulayacağam. Gedir qarşı tərəflərə satılır ora bura. Türkiyədə belə bir şey yoxdur. Ona görə də vəkillərə çox böyük pullar ödənilir. Bu qadın gör nə əziyyət çəkib, nə qədər əziyyət çəkib vəkilə pul ödəyib. Yəni bilirsiniz, imtina eləmirəm, uşaqdan imtina eləmirəm. İstədiyim uşaqdır, uşaq. Evini istəmirəm. Siz mənə niyə başa düşmüsünüz? Ax xanım, o tərəf istəyir. Övlad sizin övladınızdır. Kimin övladı? Kimin övladıdır? Sizin övladınızdır. Siz yoldaşınızdan ayrılsaz. Hə. Ayrılsaz. Uşaq əlinizdən alsa, sizə yaxşı təsir edəcək. Mənim əlimdən niyə uşaq alır ki? Yox, əgər mən narkomanamsa, pis yolu verdişim. Söhbət insan başına gəlir. Siz alırsınız da övladı. Biz nə deyirik ki? Övlad atadan da ayrılmamalıdır. Rama bəy, üzr istəyirəm. Maysə xanım, ay Maysə xanım. Baxın, mən sizdən, Maysə xanım, siz heç kimi eşitmək istəmirsiniz. Bir dəqiqə gözləyin. Siz heç kimi eşitmək istəmirsiniz. Yox, yox, siz bir dinləyin. Yox, bax, mən sizdən kiçik ola bilərəm. Axanım, elə danışırsınız ki, elə bir qızınızı verəndə gəlib bizə danışmışsınız. Burada heç kim sizə demir ki, siz səhv etməmişsiniz. Qulaq asın ki. Yox, elə danışırsınız, nə kömək. Xoş gələn xanımın yanına gəlmişəm. Siz gəlmişəm, sakin. Sizin hepsini deməliyəm. Vəbşə bizim söhbətimizə müdaxilə eləməyin. Onu siz qərar verə bilməzsiniz. Eləməyin. Onu siz qərar verə bilməzsiniz. Bu gün siz bura gəlməyin. Mən fikrimi bildirməliyəm. Siz düzgün danışmırsınız. Onun əsərin yanında olun. Xeyr. Allah canınızı yaxşı. Bir dənə onda. Onun əsərin yanında. Ay, Maysə xanım. Bir dəqiqə onda tam səmimi. Çox üzr istəyirəm. Onun əsəri. Tam səmimi. Mən belə başa düşdüm ki, qızımızın ailəsini də siz dağıtmısınız. Bəli. Mənim gördüyüm mənzərə bunu deyir. İstəyər ki, balası belə bu ana. Bu mən gördüm ki, bacaq nə çəkib ki, o da yazıq sözünü deyə bilmir. Qızını məcbur ərə verib, qızına deyib ki, ərə getməlisən. Filan kəsə. Siz artıq əski söz qızına sonra deyib ki, sən boşanmalısan. Bax bu Zəhriyyə xanım, siz mən məhəttəl qalmışam, siz xatirənin tərəfində ola ola. Xatirənin tərəfində ola ola, qadın gəldi ki, mənim səninlə davam var. İndi də görürəm ki, ona deyir sus, buna deyir sus, mənə deyir sus, hamını idarə eləyir. Ay xanım, siz hökmranlıq eləyirsiniz. Ay Maysə xanım, uşağımdır. 19 yaşında qızınızın taleyini məhv eləmişsiniz. İdarə eləmişsiniz. Mən artıq əsərə yazığım gəlir. Qızınıza yazığım gəlirdi, artıq əsərə yazığım gəlir. Siz hamınız əsərin yanında olun. Mən artıq xatirənin yanında yazdım. Türkiyədən bilirsiniz bizə nə yazırlar, nə deyirlər. Mən xatiriyə də yazığım gəlir, əsərə də yazığım gəlir. Siz hamınız əsərin yanında. Bir ailəni taşıdım. Mən xoş gedən idarəsinin yanında. Xatirənin yanındayım. O uşaq xatirənindir, ananın da, ananın da yanında. Atanındır. Ancaq ananın olduğu kimi atanın da uşaqdır. Xatirə uzaq durmalıdır anada. Ne için? Ana xatirə. Siz kızınızı korumuşam, korumuşam. Kızınızı elinden hayatını. 19 yaşında mehd eləmişsiniz. Mən burada da deyirəm. 19 yaşında. Qızım bax o kişiyərə verəndə. Xoşqədəm xanım, qurban kəsəcəm. Qızım o insandan qutarsın. İnşallah. Kim məni necə qınayır, qınasın. İnşallah. Mən çəkdiyimi heç kim çəkmir. Mən bilirəm. Bilmir. Mən onu bilirəm. Bax, mən bir ana kimi başa düşürəm. Mən ona bilirəm. Sən onu çəkmədiyinə görə hiss
hissetmediğine göre Hay Allah onu hiss eləyə bilməzsən. Mənim ağlım başında, mən kızımı dəliyəyim verim çok, kiməsə. Çox tanımadığım adama. Heç kimi bilmək olmaz Zülfiyyə xanım, heç vaxt, heç vaxt söyləmir. Heç vaxt. Bu həyatda heç bir söz çatdıra bilmirik. O yazıq kişi necə söz çatdırsın? Bir kəlmə deyə bilmirik sizə, ay Maysə xanım. Onu mən verdim də, ay axı. Tırsürənə. Ne vaxt açıldı? Kızı gündə 15 yaşından bir yana adamın kızına elçi düşür. Danmıram ki, deyirəm sən. Bir dəqiqə Xatirə xanım, səbirli olun. Zülfiyyə xanım, əvvəla tır sürmək pis deyil. Yox, oğlu tır idi da. Tır sürmək, hər adam tır sürür bəyə. Yox, zəhməti ilə pul qazanan da belə. İkincisi, mən sizə bir söz deyim. Bəzən biz övladlar, bəli, mən inanıram. Xasiyyəti bilirsiniz necə olur? Bir saniyə. Onlarla yola getmək çətin olur. Bir saniyə. Mən bilirəm siz verməzsiniz. Mən də bəlkə verməm. Amma gəl gör indi bizim övladımız aşiq olsa və gəlib şərt qoysa ki, ya mən gedirəm, ya da evdən qaçıb gedirəm. Onda o başqa məsələ. Qalarsan belə. Ona o başqa məsələ. Məcbur verir. Sabah o qadının yerində mən, sən, o, bu, onlar oturur. Məcbur verib qadın. Şərti orada bu xanım qoymur ki. Övlad adamı düşmən qapısına da aparır bəzən. Burada məsələ başqadır, vəziyyət başqadır. Məcbur verir. Məsəl xanıma mən bir dənə sual vermək istəyirəm. Hökmdar qadındır. Məsəl xanım. Yəni bəli, başa düşdük. Səhvi boynunuza alırsınız. Deyirsiniz ki, mən səhv eləmişəm. Mən bir dənə sual maraqlandırır. Siz mən eşitdim ki, dünən burada Əsər bəy evlənməmişdən əvvəl də həbsə yatıb, düzdür? Bunu siz evlənməmişdən qabaq qızınız evlənmişdən bilirdiniz həbsə yatdığını? Araşdırıb da. Sonra bilmişsiniz. Yaxşı. Siz nə tər anasız ki, bu başqa bir ölkəyə evladınızı verirsiniz. Heç gedib onun evinə, yurduna baxmadan, araşdırmadan, eləmədən. Necə araşdırmısan ki, evi yox sən kürəkənivin? Bir dəqiqə, bir dəqiqə. Türkiyədə 70% kirayədə yaşayır. Nə olsun, mən bizdə verilmir. Babamdan gedən oldu. Babamların nəticəsi ilə bilmirəm. Mikrofonu yaxın. Onlar dedi də, onların sayəsində oldu bu tanışdıq falan beləncinə. Sonra getdilər, baxdılar. Onları siz harada tapmışsınız? Özü gəldi bizim evimizə. Mən siz necə tapmışsınız onları? Belə çox yaxşı, siz Azərbaycanda, onlar Türkiyədə necə tapmışsınız bunları? Mən olma maraqlı. Qohumların əli ilə bizim qohumumuz oldu. Sən Gülkin qızım Azərbaycanda istəyən yoxdur. Gülkin qızım qızım. Mən də onu bilirəm Gülkimidir. Deyəsən ki, görkəmi var, başı xarabdır. Bir şey olub da, bir şey başından eləmişsən. Ağlı da yerində. İndi olub. İndi deyək ki, olub. Bax, bundan sonra ata da, siz necə övladınızı istəyirsiniz, anı istəyirsə, ata da istəyir. Olmazmı ki, bu beşi necə yaşayıbsa, siz elə qızınızı aparasınız, yaşasınız İstanbulda. Niyə? Ata, niyə atadan ayrılmalıdır? Əgər ata övladına baxırsa, övladına laqeyd yanaşmırsa, onu sahiblənirsə, mən niyə o ata pis baxmalıyam, mənə o çatmır. Biz onu onunla da söhbət elədik. Biz dedik ki, uşaq səndə də qalsın, eybi yoxdur, oxusun. Almırıq ki, biz onunla. Dedik, heç olmaya, razılaşaq. Bax, biz səndən pul istəmirik, qızıl istəmirik, ev istəmirik. Mən bunu millətin qarşısında deyirəm. Heç nə istəmirəm. Heç olmaya, 3 ay tətili gəlsin, uşaq bizlə qalsın. Oxudu, məktəbini orada davam elətdirsin. Biz buna da razı idik, amma o razı olmadı. Aha, azından. Bax, çox gözəl. Xanım dürüstcə hər şey danışır. Yaxşı, indi bu Xoşqadam xanım, siz mənə cavab verin görüm. Bu ata pisdirsə, baxmırlarsa, bu ana niyə razılaşıb ki, məktəbi orada geçsin, tətildə burada olsun? Niyə, vermir ki? Məcburən. Başqa əlacımız yoxdur. Məcburən. Uşaqdan ayrı qala bilmirik. Sən bizi anlan. Yaxşı, nə olar, onda sən bizi başa düş. Mən başa düşdüm. Oğlan da bilir ki, bir dəqiqə özür istəyirəm. Oğlan da bilir ki, o 3 ayda gəlsə, siz ona geri qaytarmayacaqsınız, ona görə gətirməyəcəksiniz. Heç vaxt elə eləmərik. Heç vaxt demək olmaz. Bəli. Ona görə bu vəziyyətdədir. Bu şeyləri alqışlamaq lazım deyil. Biz burada hamımız azərbaycanlıyıq. Belə söhbət eləyə. Bir yerdən iyi, həm yerləyi. Niyə belə çiyini alqışlayırsınız ki? Ax hanım, nə dəxilsiniz? Onun o sözlərini alqışlayın ki, uşağa kömək eləyir, bura gətirir, o sözləri alqışlayın. Uşağa kömək eləyən olmasaydı, heç kim bu qədər yığışıb bunu müzakirə eləməzdi. Xeyriniz eləyirlər. Daşdı, valla daşdı. Daş deyil. Bu gücü gündə Azərbaycanda bu qədər boşanmaların səbəbi sizi kimi qaynənələrdir. Valla, Thank you.
Əllərinin qabarına baxın bu qadın. Bu qadının əllərinin qabarına bax. Ramal, nə? Nə əl qabarı? Görmürsən əllərinin qabarını? Nənə maşallah 40 yaşında nənədir, 35 yaşında nənədir. Nə qabar? Qabar nənə o yanınızdakidir, yanınızda oturanındır. Əllərinə baxın. Siz nə danışırsınız? Valla. O işindən gəlib. Mən şokdayam. Mən həqiqətən dəhşət içərisindəyim, Ramal bəy. Bu qadının əllərinə bax, dırnaqlarının kənarlarına bax. Mən... Bu buna. Bu gözəllik üçün mücadilə eləyir. Qızının, özü qızı... Qızı düşman əlində deyil. Atasının yanındadır. Düşman əlində deyil ki, nəyə mübarizəsini aparır? Başa düşürsən, uşaq balaca da ananı yandı. Daha sözüm yoxdur ki. Ana istəyirsə burada oturmamalıdır. Ana getsin, qalsın Türkiyədə. Öz övladının yanında qalsın. Əgər məhkəmə prosesi gedirsə, ananın burada nə işi var? Getsin, otursun Türkiyədə. Asandır Türkiyədə oturmaq. Asan deyəndə necə yəni? Asandır Türkiyədə oturmaq. Niyə oturmuş ki? İndi kim necə oturub? Kədər oturub da indi ortada nəsə bizə deyilməyən məsələlər olur və onlar ayrılıblar. Atanın da haqqı da uşağın. Ay Maysə xanım, gəl real danışaq. Qulaq asmır ki, sözüm deyil. O zaman evdən çıxardım, atıblar onu, gedib orada qovulmuş. Sığınacaq. 6 ay orada qalıb, 5 ay orada qalıb, 3 ay orada qalıb. O evsiz qalıb, adı əri olub, amma özü evsiz qalıb. Hər şey danışmaq olmur. Eşidirsiniz Ramal bəy. Məhkəmədədir işimiz. Vəkilimiz var. 5 ildən çox sizin qızınız orada ailə həyatı qurub yaşayır. Mücadilə eləyir də 5 ildir. Artıq görüb nəticə yoxdur, məcbur olub kömək istədi. Düşmən qapısına aparır belə uşaq valideyni. Gör nə vəziyyətə qaldısa bu ana artıq dedi qoy içdim ailəsini, amma balam balasına qovursun, anlayın bunu. Bu qadın bura gəlib gəlməyib reklama. Bu qadın gəlibdir ki, yardım edin. Və sən əsərə yenə inanırsan. Mən ümumiyyətlə tək əsər söhbəti deyil ha. Anadan balanı ayıran kişilərə mənim münasibətim sıfırdır. Mənim də. Və onları qəbul etmirəm. Bu heç bir kişilikdən deyil, bu heç bir atalıqdan deyil. Bu körpənin psixologiyasını pozmaq, gələcəyə şikəst, üzr istəyirəm ifadəmə görə, fiziki qüsurlu. Yəni, ola bilər ki, onun bədənində, əlində, ayağında heç nə yoxdur. Amma başdan, beyindən o cür qüsurlu övladlar yetişdirir. Sevgisiz, insanlara nifrət püskürən, sosial şəbəkələrdə bəzən görürsünüz, o nifrətlər püskürülür. Onların böyük əksəriyyəti sevgidən yoxsun, ailədə sevgi görməyən, ata, ana ayrı olan uşaqlardır. Çoxusu, hətta mən deyərdim, 70%. Qısa bir aradan sonra davam edəcəyik. Neyrocərrahımız gəldi, çıxdı. Gecikir. Neyrocərrahımız işi çox. İş çox, yəni hədsiz dərəcədə. Xarici ölkələrdən gələnlər. Çünki bilirsiniz ki, Əl Osman Qədimbəyli həmişə böyük aksiyalar eləyir. Ona görə də insanlar hamısı onun qəbuluna düşmək üçün Kanadadan belə Əl Osman Qədimbəyinin yanına gələnlər var. Həmişə defrə gecikir. O gələnləri tez qəbul eləyə bilməzsiniz. Doktor, Jalə Qarayeva, Cahid Şabbazov saat 6-da iş başındadır. Olmaz siz də saat 6-da iş deyəsiniz. Hə? Mikrofon verin, görüm ona. Yoxdur. Necə? Gecikdiyinə görə, hə? Sən nə danışırsan? O 100 euro verəndir. Sən nə... Zarafat eləyirik təbii ki. Çox sağ ol. Hamınızı salamlayırıq. Təşəkkür edirik sizə. Bir ağır əməliyyatımız var idi. Ona görə gecikdik. Yəni plansız bir əməliyyat idi. Onurğa sınığı idi. Təcil olaraq əməliyyatı götürməli olduğumuza görə gecikdik. Bəli. Yox, zarafat eləyirəm doktor. 5 iyunda harada olacaqsınız? Ayın 8-i inşallah, iyunun 8-i Şəkidə Alyans Klinikasında xəstələrin qəbuluna keçirəcək inşallah. İyun ayının 8-də Şəkidə olacaq. Şəki və Şəki ətrafından bizi izləyənlər, Əl Osman Qədimbəyli yalnız bir gün Şəkidə olacaq. Ona görə qəbuluna yazılın. 050-603-81-82 əlaqə nömrəsidir. O bizim nömrədir. Necə? O bizim nömrədir.
Aa, benim beynimde yalnız Gani Hasan oldu. Yazı. Sizin ömrünü deyende dedim yakin ki devam olur. Neyim? Görsen könülden uzaktı da bu. Ona göre belli olur. 055-296-66-68 El Osman Kadın Bey'in elage nömrəsidir. Bir daha deyirəm. 055-296-66-68 Doktor, mən neyini bilərəm ki da yani? Təzə bir itkinimiz var. Şəkli verə Efrə. Efrə verə şəkli. Təzə bir itkindir. Yeni günümüzdü. Aileni bağlayın. Atıplar Şahin. Baxırıq. Aileni de bağlayabilirsiniz Efir'e. Aileni de bağlayabilirsiniz Efir'e. Bu arada axtarışları olan şəxslər ikili ekranda şəkilləri gedirən tamaşaçılar. Tanıyıb bildikləriniz varsa anonimlik korunur. 055-101-0147 bizim qaynar xəttimizdir. Bu qaynar xətti dayanmadan paylaşın. Problemi olanlar, axtarışları olanlar müraciət etsinlər. Şıxəliyeva Nayibə Zakir qızı 17 may 2024-cü ildə itkin düşübdü. Şəkilə diqqətlə baxaq. Tanıyanlardan xahiş edirik. 17 mayda Nayibə İtkin düşüb, Naibəni tanıyıb bilənlər 055-101-0147-yə zəng etsinlər. Telefon xəttində kim var Şahin? Alo. Naibəni görüb tanıyanlar, bilənlər, yaxud əgər özü məni izləyirsə, qaynar xəttimizi görür, bizimlə əlaqə saxlasın. 055-101-0147. Telefon xəttində. Abbas, bəlkə sən yığasan. Naibənin anasını yığın. Alo, Könül xanım. Bəli, bəli. Salam, xoş gəldim xanım. Salam, məlikim. Xoş gördük sizi. Keçmiş olsun. Çox sağ olun. Naibə neçə yaşı var? 20 yaşındadır. 20 yaşında. Oxuyurdu bir yerdə təhsilli? Xeyr, o işləyirdi şeydə. Biraz həyəcanlıyam, özür istəyirəm. Həyəcanlanmayın, səbirli olun, inşallah tapılacaqdır, rahat olun, inşallah. Maşallah qəsəbəsində 24 saat marketində işləyirdim, satıcı işləyirdim. Marketdə satıcı işləyirdim Maşdağada. Daha öncələr Naibə evdən gedibmi? Bəli. Daha öncə də evdən gedibmi, qaçıbmı, yəni... Olub belə bir şeylər, amma bir-iki saatin ərzində tapılıb da elə bir... Həmişə onu hardan tapırdınız o gedəndə? Özü gəlirdi. Bəs sual vermədiniz ki, qızım hara getmişdin? Onda biraz psixoloji problemləri var. Aydındır. Deməli, marketdə işləyirdi, amma psixoloji problemi olanı marketə necə işə götürüblər, o da müəmmalıdır mənim üçün. Yox, elə də deyil. Sadəcə olaraq, mən sizdən xahiş edirəm ki, bir dənə şəkildə qoyarsam, kimsə görürsə xəbərdarlıq versin. Deməli, Şıxəliyeva Naibə Zakir qızını görənlər, tanıyanlar, bilənlər 050-501-0147-yə zəng edin. Qaynar xəttimizi görürsünüz. Dərhal bizə zəng edin. Naibə, əgər sən mənə baxırsan, izləyirsənsə qızım, 050-501-0147-yə zəng edin. Xanım, qızınıza müraciət edə bilərsiniz. Sadəcə o qədər deyirəm ki, əgər onu istədiyi kimsə vardır, sadəcə o qədər gəlsin qapıya, mən onu elə bir toyla nişanla, arzum var da onu toyla nişanla köçürdüm. Deməli, mən belə başa düşdüm ki, Naibəni istəyən varmış, düşünürsünüz ki, qaçırdıbdır, hə? Yox, özü gedib oğlanla. Ay xanım, yerin bilirsiniz ki, mən də bunu axtarıram. Oğlanla gedib. Onu dəyin bilmirəm, ama ki o paltarına, iki sumka paltarı, təzə paltarı almışdı, sumkalarını yığıb gedib, bəli. Ha, onda bu oğlanla qaçıbdır, belə deyək, itkin düşmüyüb, bu sevdiyi oğlana qoşulub gedib. 21, aha, düzdür. Bəli, xayiş edirəm. O istədiyi oğlanı, bir dəqiqə, istədiyi oğlanı tanıyırdınız xanım. Xeyr, tanımırdım. Sadəcə qız özü danışırdı ki, sizə ki, ana, belə bir oğlan istəyirəm. Bəli, özü göstərir. Oğlanın adı nə demişdi? Bəlkə mən ona müraciət edeyim ki, bu el adət ənənəsi var. Bu ana da istəyir qızını toyla, büsatla evindən çıxartsın.
Sən onun qapısına getməlisən. Adət ənənələrimizlə elçisi və elçiliyi, nişanı, toyu bu ananın da haqqıdır onu yaşasın da. Hətta evim, eşim ona qurbandır. Evimə gəlsin, oğlanı evimə götürmək hazıram mən. Yazıq ana. O dərəcədə, xayiş edirəm sizə. Yazıq ana, bu, olarak... bunlar bu uşaqlar niyə valideynləri bugünə bu hala salırlar? Niyə siz valideynlərinizə bu əziyyəti yaşadırsınız? Səncə xoşbəxt olasan mı bir ana elə ağlayır, Naibə? O axan gözyaşları səni xoşbəxt edəcəkmi, qızım? Anaya verdiyin bu əzab, bu stresin cavabı bilirsən nədir? Ana olanda biləcəksən. İndi bilmirsən. Yaxşı, nəsə demək istəyirsə desin sonra. Nəsə sözünüz var mı başqa? Başqa odur ki, mən istəyirəm ki, xoşbəxt olsun. Sadəcə onun səsini eşidib, desə ki, ana, mən xoşbəxtəm, vəssalam, başqa heç istəmirəm. Yazıq ana. Aydındır xanım, aydındır. Şıxəliyeva Naibə Zakir qızı axtarılır. 17 mayda ananın dediyinə inansaq, sevdiyi oğlana qoşularaq qaçıbdır. Ana indi qızını görmək, qızından xəbərdar olmaq istəyir. Naibənin bəlkə qaynanası mənə baxır, onu qaçıran oğlanın anası, bacısı baxırsa mənə zəng edin. 050-501-0147 əlaqə nömrəmizdir. Qaynar xətlərimizi görürsünüz və Məmmədova Təranə Hüseyin qızı 2012-ci ildə İstanbulda itkin düşüb. Mehdiyeva Sevinç, Mehdi qızı 22 apreldə müəmmalı şəkildə heç vaxt anasını xəbərsiz qoymayan, balasına düşkün olan, ailəsi üçün fədakarcasına Rusiyanın o çöllərində zəhmətlə işləyib, xəstə anaya qulluq edən Sevinç birdən-birə yoxa çıxıb. Ölübmü? Öldürülüb. İndi istəyirsən ki, bax, xatirənin fərqi Naibədən budur. O, anasının verdiyinə gedibdi, qoşulub qaçmayıb Ramal bəy. Bildinizmi? Ona görə insanları hamısını eyni sırada tutmaq olmaz. Eyni bizim sor. Ən böyük bəlamız nədir, bilirsiniz? Biz layiq olanı da olmayanı da, ikisini də eyni qaba qoyuruq. Ona görə də çox ciddi problemlər yaşanır. Yəni, əzab çəkən, əziyyət çəkən, quran, yaradan, bir də hazırın nazirləri var. Gətirirlər, heç sənə layiq də deyil. Səninlə yanaşı durmağa layiq deyil. Nə savad, nə bütün mənalarda. Amma qoşa ad çəkiləndə bu dəhşətdir. İndi siz xatirə ilə burada qaçan qızları eyni tuta bilməsiniz. Sizə etiraz edirəm. Yox, mən bir dənə sual da maraqlandırdı, Xoşqan xanım. Xanım, sizin həyat yoldaşınız durur. Bəli. Bir dənə xan başa düşmürəm. Ramal bəy, nə aydın? Yox, yox, mən axan bir dəqiqə də xahiş edirəm. Mən özüm haqqında heç nə deməyəcəm. Özüm haqqında. Nəyə görə deyirəm? Siz qızınızı evləndirəndə həyat yoldaşınıza məsləhətləşmişdiniz? Mən özüm eləmişəm. Hər şeyin səhvini də, düzünü də mənim. Yox, əzabını da mənim. Yaxşı, müzakirə onu qurtardı. Siz xahiş edin, bir suala cavab verin. Siz deyirsiniz ki, qız bir müddət 4-5 ay yaşamayıb. Niyə yaşamayıb? Niyə sığınacaqdan çıxarıblar? Sığınacağa qoymuşsunuz? Belə bir şey dediniz. Niyə? Səbəb nədir? Bir də ki, özünüz deyirsiniz ki, mən razılaşdım ki, 3 aydan bir gələcək uşağa baxacaq burada ata. Deməli, siz özünüz razılaşmışsınız, vermişsiniz uşağı. O da sadəcə dildə söz verib, onu gerçəkləşdirmir. Deməli, öz əlinizdən vermişsiniz uşağı. Sizinlə danışmaq mümkün deyil. Sizinlə danışırsınız, mümkün deyil sizinlə. Mənim dediyim mövzu çox önəmlidir. Dediyim mövzu şu çoxdan... Ata, məsələn, ata haradaymış ki, övladını ana götürüb verib evlənməyə. Bu maraqlıdır mənə. Ata haradaydı? Siz ata ilə, məsələn, əlaqə olmayıb bu, indi ola bilər də, ayrılmış ola bilərsiniz. Bu övladına baxmayıb. Mən özüm haqqında danışmaq istəmirəm. Mən tək xatirəni evləndirmişəm, tək mən eləmişəm də, bunu mən eləmişəm, mən vermişəm, mən bunun əzabını çəkirəm. Uşaq da getməyini qalsın, uşağı gəlib buradan aparıb. Biz uşaq verməmişik ki ona. Demək, övladınızı atadan sizə ayırmışsınız da. Düzdür, öz övladınız atadan ayırmışsınız, düzdür. Uşağı gəlib burada necə apara bilər? Uşaq sizdə idi. Demək, siz razılaşmışsınız. Qaçırıb da, qaçırıb. Ay, Xoşqədəm xanım, necə qaçırsınız? Uşaq Türk vətəndaşıdır. Qaçırıb, qaçırıb. Qaçırılmı? Və atasını evladını aparır. Razılaşıblar ki, 3 aydan bir gəlib ata uşağa baxacaq. Sözdə razılaşıblar da veriblər. Yox, belə bir xanımı, belə bir uşaq aparma mənim bir tanım. Mən
Sizi başa sala bilmirəm. Nə olar dinləyin də. Uşağın atası gəldi bura. Dedi ki, atasıdır. Qoy görsün, eybi yox. Dedi, qalsın uşaq yanımda bir gündə. Dedi, eybi yox, atasıdır. Qalsın yanında. Sonra o Fuad adında var. Dedi, mən polis işləyirəm. Polisin adından istifadə edib. Siz hər dinlənə niyə inanırsınız? Hər zaman dedi, gəldi evimdə dedi. Evimdə şəkillər falan da var. Dedi ki, uşağı heç vaxtı keçirdə bilməz tamojnidən də şey... Kömrükdən keçirdə bilməz. Görün, bir dəqiqə. Ay, Maysaxan, sən ağıllı başlı adamsan. Sən necə... Fark budur, bir dəqiqə. Hə. Verin bu şəkili. Görək bu kimdirsə, o sözü verib. Dedim mən polisə. Efirə. Fuad, efirə bağlan. Uşağı keçirdə bilməz. Bağlansın Fuad efirə. Bax, gördüyünüz, Enes'in yanındakı Fuaddır. Deməli, Enes'lə Fuad dostu. Bu şəkil harada çəkilib? Türkiyədə. Əsər, əsər. O Türkiyədir məncə. Türkiyədə, Fuad Türkiyədə nə eləyir? Getmişdi yanına. Əsərin yanına. Hə, burada dostula. Bəli, getmişdi. Bu onda əsəri kimə görə tanıyır? Bilmirəm mən vallahi. Allah sən saxla. Dedim mən polisə Fuad baxsa, dedim Fuadı tanıyanlar 055-101-0147-yə zəng eləyin. Bu arada Naibə axtarılır. Şıxəliyeva Naibə Zakir qızın şəklini ekrana verin. Tanıyıb bilənlər rica edirik, bizimlə əlaqə saxlasınlar. Naibədən xəbərdar olanlar, Naibənin qaynanası, baldızı, qaçıran oğlan 055-101-0147-yə zəng etsin. Buyurun. Hə, dedi ki, uşaq geçsin, keçirdə bilməz onu. Heç cürə mümkün deyil. Biz o insana inandıq. Səhər-səhər də uşağı dedi ki... Demisən Azərbaycanlımdır da. Hə, dedim demisən ki, öz bacısı kimi bilər də mənim qızımın. Dedi, siz mənim ailəmsiniz, xatirə mənim qızımdır. Elə bir şey olmaz ki, əsər uşağı keçirdə bilə. Verin, aparsın atası ilə görüşsün, uşaq paltar falan. Səhər-səhər biz də dedik ki, atasıdır da keçirdə bilməz. Bizə polis söz verib bunu ki, uşağı apara bilməz. 2 saat, 3 saat təranə var gəlinimiz, danışır, əlaqə saxladı. Bulvardayıq, atabala gezirib, biz deyirik Azərbaycandadır da. Bir az keçdi, uçaqdan zəng elədi ki, şeydir, biz getdik. Bu qədər. Yaxşı, ona Fuadı tapa bilmədiniz, əlaqə saxlamadınız ki, ay bala sən. Bəniyə, 102-yə kimi verdik, haralara, hardan, bütün qız bilir bunları, valla mənim yadımda deyil. Bəs olmaz mı ki, bunlar barışsınlar, bir araya gəlsinlər, bu ailəni dağıtmayaq, bu ailəni birləşdirək? Xeyr, elə bir adamla barışa bilməz. Mən bilirəm, o nə çəkdiyim, bax, mən indi o agresivliyi, o indi mən anayam da başa düşün, acı oluram, şirin oluram. Mən onunla heç vaxt ürək elib bir yerdə qoya bilmərəm qızımı. Heç nəyini istəmirəm. Valla, bax, buradan da duysun, məni eşitsin. Yəni, nə görmüşdür, sizi... Çox şey, ayramal, bəy, görüblər də. Nə görüblər, başa düşmürəm, nə görüblər. Görüblər də, indi hamısını bəlkə açıb deyə bilmirəm. Yox, birini desin, də birini desin, mən birini... İndi deyəndə inanacaqsın. Keçən dəfə deyəndə, ay, Zülfiyyə xanım. İnanmayacaqsın, deyəndə. Keçən dəfə məcbur qız dedi, tır şoförü olması, vay, nə bilim, deyəndə də deyəcəksiniz ki, yalan. Gətirdiyi iddialar o da, ona görə alırlar da uşağı da, istəmirlər qalsın. Mənə faktlar lazımdır. Desin ki, bax, filan vaxtı, mənim övladım. Biz nə qədər görmüşük ki, burada xanımlar olub, yoldaşı döyüb, gediblər polisə müraciət ediblər və orada ərizələr də var, faktlar da var. Bu xanım da desin, illərdir orada yaşayıb. Bir dəfə boşanmağı demirəm. Boşanmağı demirəm. Bu kişi ilə ailə həyatı qurduğu vaxtda bir dəfə olsun sizin qızınız döyüldüyünə görə, söyüldüyünə görə, təhqir olduğuna görə orada hansısa bir polis orqanına müraciət edib, yoxsa yox? Axı, o çıxa bilmirdi. Siz oranı bilirsiniz. Demirdiniz mi ki, küçə qovub, küçədə qalıb, 6 ay qalıb demirdiniz bayaqları? Bir dənə sizə qısa epizod danışam. Uşağı balaca olanda, anadan balaca olanda. Mən hər şeyi dözüb danışa bilmirəm. Niyə anlamırsınız? Uşağı balaca olanda onu, uşağı əlindən aldılar onu. Bakıya gələn avtobus o vaxt işləyirdi, avtobus əmindirdilər. Bir dənə qısa bunu deyəcəm. Uşağı əlindən aldılar, telefonunu əlindən aldılar. Pulsuz onu əl avtobus əmindirdi ki, git. Dəhşət. Tamojnidən bizim Azərbaycanlılar, yəni Allah kömək olsun, bizim insanlardan orada olub xatirə keçmə dedi. Orada ona köməkliyə eləmişdilər. Pul, zat falan qayıtmışdı qız, orada bir tanış var onlara, qalmışdı onlarda, orada qaldı. Eşidirsiniz ama. Məhkəməyə verdi, uşağı aldı əlindən. Dedi əri ki, barışaq, hər şey yaxşı olacaq. Barışdılar, təzədən yenə də. İndi xanımın dediyi deyələrdə qarşı tərəf görün bu faktı təsdiqləyir ya yox. Hər şey deyələm ki, hər şey deyələm ki, olmur da olmur. Heç nə istəmirik biz o insanla. Uşağı versin, hansı yolundan? Mən demirəm, həmşəliyi versin. Yox, elə həmşəlik versin, özə gəlib görüşsün. Hansı yolundan olursa olsun versin. Heç nə istəmirəm, onun bana nəyi var, evi orada dolu qalıb.
Her şeyi var, kızılı var. Her şey hiç her alımlar elini almakla. Yani onun davasını eləmir. Kızın evi yok diyor ona göre. Heç ne istemir onda. Bir tane uşağı bize göstersin, versin. Çetin de mənim için her ay çaydan biri onun yanına göndermek. Bağlayın Efra. Gücüm çatmıyor. Gönderende icazə verir görüşmeye. Bizim orada məhkəmə qərarı haberin var mı? Sizi aldadıblar. Haberiniz var. O Fuadı tapmışıq. Deyirəm, mən polis zadı olmamışam, heç vaxtım da yoxdur elə şeylərlə danışıq. Mən sizə dedim işte. Ki, heç bir polis belə bir addım atmaz. Ama elə adam polis adından istifadə edibsə cəzasını almalıdır. Gedin şikayət edin. Bu da bizim ilanımız. Gedin şikayət edin. Xanımın dediyi fakt odur. Bəlkə də etməyib belə bir şey. Necə yəni etməyib? Bu boyda qadın yalan danışır. Bu boyda qadın hər gördüyünü polis kimi bilir. O zaman Fuad desin yalan deyir. Ama indi o şey ayrı mesele, bəli. Gedib şikayet eləmək lazımdır. Polisin şey adından istifadə edib adam. Şəkillər var, evdə də çəkmişik. Yox, ay xoşqanım, hamı bu boyda adam bilmir ki, polisdir. Şəkillər çəkib, evimizə gələndə də xatirədə hər şey var. Özdə xatirə halı yaxşı deyil, ona görə gəlmədi. Allah haqqı, çox pis vəziyyətdir. Sən necə insansan? Sən necə adamsan? Elə bir şey eləmişsənsə, mən bilmirəm nə dərəcədə doğrudur. Amma ana iddia edir. Bunu mən iddia etmirəm, mən demirəm, ana iddia edir. Əgər deyilən doğrudursa, her şeyi unutmadın. Bu çox pis, yazıqlar olsun. Amma sizə də dediyim odur ki, bax buradan çıxın polisə şikayət edin. Qoyun polisin əgər adından istifadə edibsə, dediyiniz həqiqətsə, cəzasını alsın. O tip adamlar polisə inamaz aldı. O tip adamlar polisin adına, nə bilim, biz hamımız polisimizə, hüquq mühafizə orqanlarımıza güvənirik. Bizim başımıza bir iş gələndə hüquq mühafizə orqanlarının qapısını döyürük. Onlardan kömək istəyirik. Onun adından kimsə mənfi cəhətdən istifadə edə bilməz. Kimsə istifadə edə bilməz. İstifadə edən də cəzasını almalı. Alo. Fuad Bey. Hoş gedən Baxşəriyə vardı sizinlə danışan. Fuad Bey, mən canlı yayımdan sizə aramışam. Sizə canlı yayımdan zəng etmişim. Siz, mən bilmirəm bu nə dərəcədə həqiqətdir, amma bir Azərbaycan qadını gəlib özə sən axtarıramı bilirlərsə, burada yalan danışması inanmıram mümkünsüz olsun. Bir dəqiqə, mikrofonu götürün, Maysa xanım. Fuad bəy, Maysa xanımı tanıyırsınız? Maysa xanımı? Mikrofonu yaxın. Əsərin qayınanası. Bəli, bir dəfə görmüşəm. Bir dəfə görmüşsünüz. Onun qapısına gedib, mən polisəm. Siz, mən deməyim, çünki bu söz mənə aid deyə. Siz danışın, Maysa xanım. Hə, gəldi bizə, bu Fuad. Düzün danışsın, kişi olsun. Evi yoxdur, nə səhvli yeləyib eləsin, amma düzün danışsın. O dedi, mən sizin yanınızdayam. Əsər uşağı para bilməz dedi. Mən sizə dedi, harada işləyirəm? Polisəm dedi, heç vaxtı mən bu qanunları bilirəm dedi. Əsər uşağı qazır da bilməz. Belə bir şey olur, Fuad bəy? Biz ona arxayın oldu, uşaq verdi yola. Mən dedi ki, qazır da bilməz, bəli. O sözü demişim, qazır da bilməz. Amma deyir, polis adından istifadə eləmişsiniz. Deyir. Vallahi Allah hamd olsun. Xahiş edin, bir danışaq da onlar. Buyurun, buyurun. Mən orada demişəm ki, bəli, onların yaşadığı ərazinin polisi mənim dostumdur. Bu sözü demişəm. Demişəm, nə kömək lazımdır, nə lazımsa, məsələ dəstək ola bilərəm. Yəni, burada uşağı qaçıda bilməz. Amma əsəri axşam aparıb evlərində saxlayıblar, uşaq ona veriblər. Burada mənim nə günahım var? Mənim nə var, ümumiyyətlə? Fuad əmin olduq, heç ara para bilməz dedi. O bizi inandırdı. Mənə inanıblar. Bəli, siz demişsiniz. Həmən günə uşaq gedən günü mən olmamışam. Mənim həmən günü qardaşım rəhmətə gedib. Mənim başım yüzə qarşı. Dedi də, deyib, o nə demişsən? Danışın. Mən hər şeyin düzünü deyirəm. O dedi sonra uşağı yemək apardı. Soruşduq, dedi mən uşa olmayacaq. Apardım, getirdim, bəli. Mən zabit olmuşam. Uşağı heç vaxtı dedi çıxarda bilməz Azərbaycandan. Biz ona inandıq. Onun sözünə görə uşağı atayla qoşduq ki, atasıdır da getsin, gəlsin. Biz yəni elə bir ki, Fuad sizə dedi ki, narahat olmayın, verin. Sizin evimizdə oturdu, evimizdə oturdu. Mikrofonu biz ona nəfisi elədik ki, biz ona inandıq. Bəli. Mən cavab edib durmuşam, uşağı aparmışam, uşağı da getirib təhvil vermişəm. Ondan sonra əsəri çağırmayın. Amma demədi, dedi, keçirdə bilməz. Uşağı heç vaxtı, mamam da oradaydı.
Mamam da dəfən-dəfən soruşdu, bax, olar belə şey dedi, olmaz, olmaz, heç vaxtı mümkün deyil ki, ata uşağı keçirsin. Fahad bəy, indi siz əsərin dostusunuz, o uşağı alın, ailəsini qaytarın. Mən kimi ki, kimsə uşağını alın, kimsə qaytarın. Dostusuz da əsərin. Bəli. İndi siz... Mən uşağı alıb vermişəm atasına. Sizə inanıblar da. Evimizə o geldi hayat. Mən uşağı götürmüşəm, uşağı dediyim vaxta gətirib təhvil vermişəm onlara. Mən əslində əsər qoymurdum evə. Allah andı olsun. Olub, əsər olub, xatirə olub, əsər olub. Aha. Dayısı olub, dayısı... Aha. Bəli, bəli. Alo. Alo. Filan kəsə görə qızı evim... Elə vasitəçilə gəliyəm. Fuada görə evə çaldım. Siz də laf da belə ki... Laf kefsüzü. Yani, filan kəsə görə qızı verdim. Filan kəsə görə nəvəmi verdim. Aldamaq biləndə... Bu xanımın başına bir dəfə o iş gəlib. Niyə hər özünü polis kimi təqdim eləyinə inanmalıydın? Qanunla belədir də. Hər birimizə o sualı versən, həmən söz. Mən də onu deyəcəkdim normal ki, normal bir şeydir də. Anadan icazəsiz çıxar da bilməz. Onu mən də deyəcəkdim. Virus bu bir yalandır. Əgər özünü polis kimi təqdim etsəydi, heç o zəngə də bağlanmazdı. Deməli, elə bir şey olmayıb. Sadəcə dostudur, kömək eləyib. Və siz də vermişsiniz. Valla, yox, əsər. Yox, dəsər kömək eləyib, sizin evə gətirib. Azad idi, da adım. Azadın qabağını, azad kimi bir, nə bilim, deyə yazır. Burada əsər oturub uşaq istəməli idi. Bax, Azad dializ xəstəsidir. Neçə müddətdir uşağını görmür. Allah kömək olsun. 2 aydır uşağımı görmürəm. Ana çıxıb gedib aprelin 1-dən. Əsərin qabağına elə adam çıxmalı idi. Xatirə kimi abırlı, həyalı qız yox. Xatirə kimi... Xatirə yazıq, ananın qurbanıdır. Əsər də evladına sahib çıxır, bu bəy də burada oturub evladının arxasınıza gəlib də. Yəni, kişi də atadır. Evladının arxasınıza gəlib, amma qadın uşaqları alıb... Qadın da vaxtı ilə uşağı götürüb Azərbaycana gəlmişdi, əsər də gəlib uşağını aparıb də. Xoşqədəm xanım, mən 2 aydır uşağımın səsini işitmirəm. Yəni, özüm də xəstə adamım də, yəni, dializ xəstəsiyəm. Həftədə 3 dəfə dializə gedirəm. Mən burada bir sinətər, yəni, belə deyim də, dünənlərim tapıb deyir, uşağı deyirmiş ki, sən o uşağa ata deyir. Aa, ikinci dəfə ailə qurduğu şəxsə ata denən. Ay, sağ ol. Mən bu uşaqları əzəbəziyyətlə, fəhləçiliklə, bax, bu da belə, əqimdə də belə deyir, İraq planızdan, anadan gəlmə problem var. Mən əzəbəziyyətlə, fəhləçiliklə böyütmüşəm. Yəni, deyirsən ki, mənim uşağım niyə yat kişi yata deməlidir? Nəyə görə deməlidir ki? Mən ona aliment verirəm. 330 manat aliment verirəm. Oturmuşdu uşaqlarımın yanında. Düzdür. Mən də o pulu verirdim. Verirdim ki, hələ otur bax, uşaqlarıma bax. Yox, indi ailə qurmağına qarşı sizin dərdiniz. Onun aidiyyəti yoxdur. Mənim aidiyyəti yoxdur. Ayrılmışıq, boşanmışıq. Keçmiş həyat yoldaşınızın ərə gedməsi deyə sizin dərdiniz. Xeyr. Siz ona görə buradasınız. Övladın istəyir bu insan. Amma aidiyyəti yoxdur. Mən 2 aydır uşağımın səsini eşitmirəm. Bu dəqiqa həmin sözü dilə gətirdik ki. Nə ixtiyarı var ki, uşağı göstərməsin? Bəli. Göstərməlidir. Adam aliment verir. Yox, özü dilə gətirdi ki, aliment verirdim, oturmuşdu da uşağımın yanında. Düz deyir, nə desin ki? Demək istəyir ki, ərə getməməli idi. Mən də onu deyirəm. Uşağı göstərməlidir, amma ərə getmək onun haqqıdır. Ayba 330 manat aliment verirdim. İndi aprelin 1-dən çıxıb gedib, ikisini alıb başıb, üçüncü budur. Götürüb gedib. Amma aidiyyəti yoxdur. Şəxsi həyatıdır. İkisi üçünədir, başa düşmədir. Üçüncü dəfə ailə qurub da, deyil. Xanım üçün səfər həyatı qurub. Bəli, ola bilməz, olub da. Yəni, yox, ola bilər, əlbəttə. Bizdə əsas budur ki, sən uşağı atadan yox, ala bilməzsən. Yox, iki dənə övladı varsa ola bilməz. 30-un övladına baxsın. Nəyəsə olmalıdır ki? 30-un övladına baxmalıdır da. Əşi, biz indi insanın şəxsi həyatına qarşıdır. Başa düşdüm, şəxsi həyatında odur ki, atanı, övladdan ayrı. Burada hörmətlə yanaşmadığımız odur ki, xəstə bir adamı uşağından uzaq qoyubdur. Xəstə adamın alimentini alır, balasına yedirdir, amma balasını göstərmir. Məsələ budur. Xəstələnəndən sonra boşanırsa, mən... Hə? Amma Naibədən xəbəri olanlar, Naibənin şəklini ekrana verin, uşaqlar. Şıxəliyeva Naibə Zakir qızı axtarılır. Şıxəliyeva Naibə Zakir qızı, rejissor. Şıxəliyeva Naibə Zakir qızı, 17 mayda itkin düşüb. Şəkilə diqqətlə baxın. Mən bilmirəm axı onu. Bugün deyəsən günümüz ağır gəlibdir. Qısa bir aradan sonra davam edəcəyik.
Şıxəliyeva naibə Zakir qızı axtarılır. Kili ekranda şəklini görürsünüz. 17 mayda ananın dediyinə görə istədiyi oğlana qoşulub qaçıb. Ana bilmir qızı hardadır. Lütfən görüb bilən, tanıyan varsa. Ananın dediyi oğlan budur. Dəqiq. Ana iddia edir ki, bu oğlandır, hə? Bir də ananı bağlayın efirə. Biraz öncə ana deyirdi ki, tanımıram oğlan, kimdir bilmirəm. Bu ay, şəkillər hardan çıxdı? Şəkil alıb göndərdi. Deməli, evdə əvvəldən söhbət olub. Yəni, qız onu istəyib və ya narazılıq eləyib. Axırda qız məcbur olub, yola əl atıb. Və hardan tapdı şəkilləri anlatıb? Bir dənə də məlumat var da, nə qədər olsa da, belə hadisə baş verəndə evə bir ismarış göndərilir də ki, filan yerdədir də, mən düz başa düşürəm. Hə də, yəni qaçıbsa da, deməli qaçıbsa ki, ayana, da, ayana, mən sənin qızını qaçırmışam. Filan adamdır. Nə bilim, barışıq istəyirsən, toy istəyirsən və ya heç toy istəyirsən. Amma ana bilməlidir ki, qızı yoxdur. Yəni, bəli, düzdür. Adətən nə ilə olmalıdır. Amma ən azı ananı bu cür ağlatmalı deyil. Valideynləri ağladan övladlar. Düzdür, elə valideyn var ki, övladı onun üçün yaxşılıq eləyir. O valideyn naşkürdür. O valideynlərə demirəm, naşkür valideynlər də var. Övladlarının yaxşılığını unudan. Könül xanım. Alo. Eşidirəm. Yolda, oğlanı bəsardan tanıyırsan. Biraz öncə dedim, bilmirəm kimlə gedib. Şey, kızım özü verir o şəkli ki, mən bu oğlanı istəyirəm. Oğlanın da anası şəkli var. Deyir ki, bu da mənim anamdır. Qaynanasına mama mama deyirdi. İndi deyirsən ona. Oğlanın neçə yaşı var? Oğlanın 20. Kızın neçə yaşı var? Kızımın da 20 yaşı var. 20 yaşı. Oğlanın adı nədir? Onu bilmirəm. Mənə demir. Şəkilini verin onda, ona verin. Şəkili ona verin. Kızınızı oğlanla evlənməyə icazə verməmişsiniz, elə mi? Kızınız təklif edib, narazı olmuşsunuz, yoxsa yox? Bəli, kızı, mənim kızım aynı zamanda narazı edib. Bizim işlərdir, özümə parayı da qursun. İşi gücü olsun, sonra bir... Düz eləyirdiniz. Necə eləməliydi? Xatirə kim eləməliydi? Düz eləyirsiniz. Övladlar valideynləri eşitməlidir, anaları, ataları eşitməlidir. Düz deyil, xatirə kim indi mənə sual verəcəksiniz ki, xatirə də anasını eşitdi, bədbəxt oldu, həyatı məhv oldu. Amma hər halda ana əgər qızını başından eləmək istəsəydi, deyərdi gəlsinlər. Bu ana istəyib ki, qızı xoşbəxt olsun, gələcəkdə xatirə kimi balasının arxasınca gəlib çıxmasın sən axtarama. Anaya bir söz demirəm. Anaya deyirəm ki, gedib o marketdə qızın işlədiyi iş yoldaşlarından, rəfiqələrindən sorursun. Əslində ana bizə öyrənsin, oğlanın şəklini veribdi. Mən ona görə müraciət edirəm. Naibə Şıxəliyeva Zakir qızını qaçıran ailə. Gözləyirəm 5 dəqiqə içərisində. Əgər onlardan zəng gəlməsə şəkli efirə verəcəyim. Bir də mənim təşəkkürlərim var. Çünki Azadın deyəcək sözü var. Atacan. Sənə qızından xəbərim var. Necə? Nə yaxşı? Çox sevindirdik mən. Nasıl olmuşsun? İstəyirsən o qapı açılsın. O gəldiyin qapı var, ha, açılsın. Evə istəyərəm. Evə istəyərəm. Durub, boynuna sağlarım. Dayı deyir, çox sevindim. Gündə nə bilirsən, sevincli xəbərdir, yoxsa pis xəbərdir? Görə gələ, qız gələcəyimi. Gündə sevincli xəbərdir. Çünki dünənki efirdə də o deyirdi ki, ata, mən bilmirəm ki, mən ailə həyatı qurub, amma oğlan adını bilirdi. Bircə dəqiqə, atacağım. Hacı. Çox mu istəyirsən sevincini? Hə. Sarılmaq. Balamdır, hə. Pis seviyirsən, deyirsən, bəlkə də buralardadır, hə? Hə. Gəlsin. Qoy gəlsin, ev istəyirəm, gəlsin. Bu qapıdan girsin. Durum onu qucaqlayayım. Boynuna sarılıb. Balamdır.
Bilirsiniz dostlar, mən mənə pislik eləyən yadları bağışlamışam. Birin çıxmaq şərti ilə. Məncə ekran qarşısında oturan, elə burada oturan insanlar da bağışlayır. Amma bir də var doğmalar. Qan, can qohumluğun olanlar. Bax, onda səhvlər bağışlanmır. Bax, sizi bilmirəm. Şəxsən mən yadları mənə etdiyi ən ağır pisliyə görə bağışlayaram. Amma yaxınımdan, doğmamdan, canımın canından pislik görərəmsə, heç vaxt bağışlamaram. Və həmən insanları çox da ki doğmamdır. Heç kimsə də mənə heç nə deyə bilməz. İndi ay Firdovsi kişi, bu həyatda elə səhvlər var ki, onu bağışlamaq olmur. Deyəcəm. Beynəlxalq təhsil mərkəzi. Hər kəsə salam, mən Emil İsmailov, Türkiyənin Dövlət Universitetində təhsil alıram. Hal-hazırda Fövqəladə Hallar ixtisası üzrə birinci kurs tələbəsiyəm. Universitetdə bizim üçün hər şərait yaradılmışdır və hər imkanlardan rahat istifadə edə bilirik. Bu dəstəyə görə Beynəlxalq Təhsil Mərkəzinə təşəkkür edirəm. Gün edək, Beynəlxalq Təhsil Mərkəzində gənclər, əziz valideynlər. Cahil olmasın balalarınız, təhsilli olsun, peşə sahibi olsun, nə bilim, oxusun. Bax, Beynəlxalq Təhsil Mərkəzi belə bir şərait yaradıb sizin üçün. Heç bir imtihan vermədən bakalavr, magistratura, doktorantura dərəcələri üzrə Türkiyə, Rusiya, Ukrayna, Gürcüstan, Avropanın ən öndə gedən universitetlərinə balalarınız qəbul ola bilər. Pulum yoxdur deyənlər, kreditlə təhsil var. 50 nəfərə təqayüd var, var, var. Yararlanın, balalarınıza təhsil verin. Balalarınızı cahil qoymayın böyüsün, oxusun. 051-401-44-43 də əlaqə nömrəsidir. Bəli, xoşqadam xanım. Buraxılış imtahanı nəticəsindən hal-hazırda asılı olmayaraq neçə bal olursa olsun, bizim artıq abituriyentlərimiz, 11-ci sinifdə oxuyanlarımızın hər biri müraciət eləyə bilərlər. Qeyd edeyim ki, bu proqram beynəlxalq bir proqramdır. Yəni, sadəcə Azərbaycan tələbələrin gedib Türkiyədə təhsil almaq deyil. Eyni zamanda həmin ölkənin vətəndaşları da sadəcə atestatlarla bizim ölkəmizdə istənilən universitetdə təhsillərini ala bilirlər. Bu proqramdan maksimum dərəcədə yararlanmaq lazımdır. Qeyd edim ki, 35 minə yaxın Azərbaycanlı tələbəmiz bugünkü gündə qardaş ölkə Türkiyədə təhsil alır. Hansı ixtisaslar üzrə bizim gənclərimiz orada təhsil ala bilərlər? Qeyd edim ki, bütün bu ixtisaslar yığdığı baldan asılı olmayaraq hansı ixtisas istəyirlərsə təhsil ala bilərlər. Tibb, diş həkimliyi, mühəndislik, bədən tərbiyə, turizm, fövqəladə hallar, gömrük idarəçiliyi, turizm, bütün ixtisaslar üzrə hər biri dövlət universitetidir, hər birinin diplomu Azərbaycanda tanınır və dönüb gəldikdən sonra da hər biri tam olaraq işinə təmin olunurlar. Yəni bu, deməli, gözəl fürsətdən yararlansın bizim balalarımız. Elə bax, bu dəqiqə 051-401-44-43-ə zəng edin. Gözləməyin məktəblər bitsin sonra. Elə bax, bu dəqiqə, əziz valideynlər, Beynəlxalq Təhsil Mərkəzi bu sahədə artıq öz sözünü demiş, etibarını qazanmış bir mərkəzdir. Təşəkkür edirəm, Azər doktor. Yenə gəl görüm, kimi gözəlləşdirmisən, kimin gözəl burnunu yararlanmışsın. Yaratmışsan, izləyək sujeti. Burnumu təzdən əməliyyat eləməyə gedəcəm. Yox, belə olmaz, bu nədir? Əvvəl, sonra, ilahi, bu nə gözəllikdir? Bu nədir? Valla, yox, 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 doktor, mən burnum əməliyyat edeyim. Əl çəkən deyiləm. Birazca burada elə bil ki, nəsə var, hə? Dürlüyüm mü? Hə? İstəsəniz müəyyən toxmuşlar, kiçik bir toxmuşlar əlmək olar. Ay, doktor, mən burnum heç əməliyyata ehtiyac var. Dedim, yox desən, deyəcək ki, doktor mən. Gəlin bura. Çox insan mən elə bilir, Zülfiyə. Day demir ki, bu sahnədir, nə gözəllikdir. Allah, bu nə gözəllikdir. Siz Allah, tamaşaçılar da yazsın öz fikirlərini. Baxın, dəyişimə, əvvəl üzün də göstərəydin də. Bu nədir ancaq burnun göstərirsən?
Evet. Burun üzü değişir. Ona göre önce Onun için bazı hastalarımız icazə vermirlər önce şeklini koymaya. Niye bu icazə vermir? Bəzi həkimlər də var, kim əməliyyata gedib yanına icazəsiz gələn pasiyentlərə göstərir ki, baxın, filan kəsi mən əməliyyat elədim. O həkimlərə getməyin. Çünki həkimlər öz pasiyentini fikrinə hörmətlə yanaşmalıdır. Pul üçün, para üçün o xəstəndən istifadə etməməli. Sən zaten yaxşı həkimsən, sən gələcəklər. Sən niyə görə xəstəni gələn adamlara göstərirsən? Çox ayıb olsun həqiqətən, yəni ayıb olsun elə həkimlərə. Hı-hı. Amma sizə təşəkkür edirəm. Baxın, bax bu xanımın fikrini nəzərə almışsan. Belə deyim, ilk öncə təşəkkürümü bildirirəm. Demək olar ki, bir il əvvəl həm problemim var idi, həm də ki... Yerində gəzmə də, qadan alın, burada dur. Mikrofonda belə, kameraya bax. Həm bir il əvvəl problemim var idi, həm də ki, ümumiyyətlə kompleksim var idi da demək olar ki. Amma Azər bəydən tanış olandan sonra və dedi ki, yəni... Nəticəni görəcəksiniz də özünüz. Neçə aydır artıq? Artıq bir ildir. Bir ildir, hə, əhsən, möhtəşəm. Tamaşaçılar bu görürlər də, əvvəli sonrasını da görürlər. Neçə yaşın var? 19. A, tez deyildi həkim. 18. Mikrofon götürün, başqa mikrofon götürün. Çünki zorla tutmuşam, buna zorla danışdırıram. Əlimdə mikrofonu tutmuşam. Qızlarımızda 16, olanlar 18. Bu fiziyoloji inkişafla bağlıdır və sümüklərin böyüməsi ilə bağlıdır. Onun üçün qızlar 16, 16 yaşında mənət olsalarda ata-ana icazəsi olur 18 yaşından sonra, amma sərbəst qərar verə bilirlər. Oğlanlar amma 18 yaş olmadan tibbi və hüquqi olaraq əməliyyat edə bilmərik. Evdə tanıdılar səni. Bir müddət sonra düzdür, ətrafım çox da belə tanımırdı, dəyişirmişəm deyirsən. Çox dəyişirmişəm. Bir şey deyim, əslində xanımın anası bizlə bərabər işləyirdi. İşlərimizi görüb öz övladını belə əməliyyat eləmişdi. Bəli, bizim anestezimizdir, belə deyim. Yəni, ana əməliyyatda iştirak elədi. Bəli, bəli, bəli. Vay, bəxtəvər. Anası da əməliyyatda iştirak elədi. Ondan dolayı, yəni... Amma mükəmməldir. Bir mükəmməldir. Ay, Şahin, bir mən olsaydım, möhtəşəm yüzyılı verərdim. Bir musiqi verərdim. Ay, səs rejissoru. Haradasan, ay, səs rejissoru. O da bu gözəlliyə bayılıb gedibdi məncə. Gözəlliyə bayılıb. Aha. Düzdür? Yəni, çox təşəkkür edirəm. Gülxanımdan sonra burada möhtəşəm yüzyıl olmamışdı. Mikrofonu ver. Hürrəm, hürrəm, mikrofonu ver. Alqışlar, möhtəşəmdir, gözəldir. Həqiqətən sizə bravo, doktor. Teşekkür ederim. Kiçik de olsa məlumat vermək istəyirəm. Bir dəqiqəlik. Xəstələrimizə piezo açıq şəkildə əməliyyat edirik. Dediyimiz kimi, qızlarımız 16, olanlar 18 yaşında əməliyyat ola bilər. Travmatik və uşaq vaxtda hər hansı burun çəpəri əməliyyatı olan insanlar da əməliyyat edə bilərik. Nəfəs alma sıxıntısı, baş ağrısı, bundan əlavə ağza çıxı yatma, bunlar da bir növ burun əməliyyatına gətirən əməliyyat göstərişlərindən biridir. Əməliyyatımız saat yarım çəkir, heç bir göyərmə və şişmə olmur. Əməliyyatdan 7 gün sonra xəstələr sosial həyatlarına davam edə bilirlər. Və qeyd edim ki, 055-230-32-90, bir daha deyirəm, 055-230-32-90 Azərbaycan əlaqə nömrəsidir. Özdə Medera Hospitalında çalışır. Sən Axtarramın adından gedənlərə də 30% indirim var. Əyləşin, doktor. Təşəkkür edirəm, çox sağ olun. Əl Osman Qədim bəyini də deyək sonra. Əl Osman Qədim bəyinin də sujetini verin. Hüseynov Asif Ərəboğlu. Məndə sol ayaqda kəskin ağrılar var, bel qıracası var. Çox kəskin ağrılar olduğuna görə demək ki, yeriyə bilmirəm, acı əydirəm, aşağı əydirəm. Gecələr ümumiyyətlə çox kəskin ağrılar olur. Demək ki, yata bilmirəm. Hal-hazırda əməliyyatın gedir, əməliyyatın tutarır. Hər hansı bir ağrın var mı? Yox, yaxşıdır. Çox ağır vəziyyətdə gəlmişəm. Arabada gətiriblər məni demək ki, sol tərəfim ağrılar var idi, güclü ağrılar var idi. Demək olar ki, ayaq üstə qalxa bilmirdim. Heç otura da bilmirdim, dura da bilmirdim, gəzə də bilmirdim. Sağ tərəf böyrü üstə gəzirdim, başımı da ümumiyyətlə qaldıra bilmirdim yuxarı. İndi əməliyyatdan sonra isə hər şey qaydasına düşdü. İndi otururam da, dururam da, gəzirəm də, yəni hər şey normal qaydasındadır. Allah hamıya can sağlığı versin. Əl Osman Həkimədə Allah təala can sağlığı versin. Qədim bəyliyə əhsən. Bizim bu xəstəmizdə kanal darlığı və qırıcası vardır. Gecişdirən xəstələrdə ən böyük fəsadlardan biri odur ki, zamanla getdikcə artıq xəstə qatlanır, heç belini dikəldə bilmir. Bunlarda ən böyük şikayət nədir? Bel ağrısı, ayaq ağrısı, uyuşmalar, keyləşmələr, yandırmalar, göynətməli və sonunda xəstələrin ayağı quraya bilir.
Ona görə bu xəstələri vaxtında əməkləməliyin çox önəmlidir. Bir də burada önəmli məqam nədən ibarətdir? Bu xəstələrə açıq əməliyyatlar olmaz. Bizdə Medeira Hospitalda tam qapalı əməliyyatlar olunur. Ekranda da baxırıq. Birinci şəkil minimal cərrahiyyədir. Yəni balaca bir məsafədən daxil oluruq. Qapalı əməliyyatdır. İkinci şəkil isə açıq əməliyyatlardır. Artıq biz son 5 ildə açıq əməliyyatlar tətbiq etmirik. Qapalı əməliyyatların üstünlüyü nədir? Narkozsuzdur, ağrısızdır, risksizdir. Əməliyyatda 6 saat sonra xəstə durur, gəzir və 12 saat sonra da xəstə tamamilə evinə çıxıb getmiş olur. Həm bel qırıcılarında, həm boyun qırıcılarında ekranda gördüyümüz bu xüsusi alətlərlə kiçik bir dəlikdən daxil olaraq da bu əməliyyatları tətbiq edirik. Təşəkkür edirəm və Əli Osman Qədimbəylinin əlaqə nömrəsini xatırladıram. 055-296-66-68 əlaqə nömrəsi və bu əməliyyatlar icbari tibbi sığorta ilə də Əli Osman Qədimbəylinin yanında həyata keçirilir. Qısa bir ara veririk. Qısa bir aradan sonra davam edirik. Xəliyeva naibə Zakir qızı axtarılır. 17 mayda anası deyir ki, bir oğlana qoşulub, qaçıb. Firdovsi kişi ağır xəstədir. Həm azad xəstədir, həm Firdovsi kişi. Hər ikisi dializ xəstəsi. Hər ikisi dializ xəstəsidir. Hər ikisi bala həsrəti çəkir. O öz qızına qovuşmaq istəyir, azad da öz balalarına qovuşmaq istəyir və haqqı var. Firdovsi kişidən fərqli olaraq azad uşaqlarına aliment verir və onun haqqıdır ki, balaları ilə görüşmək. Səhvdir. Və əsərdir, əsəbdir, nədir bilmirəm, onun da haqqıdır ki, uşağı xatirəyə qaytarsın. Özü də ata kimi gəlsin, geçsin, bir də o Türkiyədə, mən sizə bir şey deyim, mən sizə söz verirəm, ona faqanı, ona alimenti alacam onunla. Türkiyədə Azərbaycandakı kimi deyil. O alimenti belə, onu belə qanun qarşısında sındıraraq almaq lazımdır. Buramalla mən, həqiqətən səsim baxdı. Ona görə ki, o gücü tapıb onu aparıb, ona görə alimətdən qorxas adam da deyil. Yəni, burada bu atasıdır. Ata deyil, bu ata. Biz demir, yana düşmandır. İkisi bir yerdə böyütməlidirlər. Necə ki, 5 yaşına qədər uşaq orada böyüyübsə, ana da zəhmət çəksin, getsinlər, otursunlar İstanbul'da, oralarına baxsınlar. Nə demək istəyirsən, sabah o ananın bir psixoloji problemi olan vursun, öldürsün, onda qarantiyanı kim deyir? Kim deyir ki, psixoloji problemi var adam? Ata, uşağını fikirləşən ata, uşağını anadan ayırmaz. Anadan ayırmıyır. Ayırmaz, ayırmaz. Geçən dəfə xəttə qoşanda... Əsən... Ananın qucağında olmalıdır, ama Zülfiyyə xanım, ayırmıyor. Ancaq qucağında olmalıdır. Zülfiyyə xanım, mən bir dənə bu anaya sual vermək istəyirəm ki, bax, biz dəfələrlə mən həmişə bu sualın cavabını ala bilmirəm. Bunun cavabını bu xanım düzgün verdi, mən ananın tərəfindəyim. Sualım budur. Siz dəfələrlə deyirsiniz ki, mənim qızımı döyürdü, küçə atırdı, yollurdu. Səbəb. Bax, nə üçün döyülürdü sizin qızınız? Nə üçün küçəyə atırdı? Mən onu deyə bilirəm. Səbəb nə idi burada? Niyə yollaşamırdılar? Yola gedilərsi mümkün deyil. Heç cürə dil tapa bilmədik. Dil. Axam, yəni burada bir səbəb olmalıdır. Heç cürə qız onunla yola gedilir. Xanım yenə biz deyirik. Demir xanım, demir qızım, biz. Yəni siz hər yerdə biz deyirsiniz. Nə deməkdir? Yox, qızı özü deməlidir də. Qızım. Ay, qardaş, ana qızını sahib çıxmasa burada durub qınayacaqdınız. 12 balasına sahib çıxmadı. Yox. Düz eləyib, ana qızına sahib çıxmadı. Ana qızına sahib çıxmaq da haqlıdır, amma düz danışmaq lazımdır. Mən qızımı qoymazdım orada o vəziyyətdə qalardı. Bax, siz qoymazdınız. Düz eləmisiniz. Xanım, ölüb orada, ölüb itən övladlar, qızlar var orada. Bilirəm. Xəbəri çıxmayan qızlar var. Qızınız bilirəm, burada. Mən qızımı qoymazdım orada qalmağa. Xanım, o sualı sizin qızını ünvanladığımıza qızınız mənə dedi ki... mən bunu verdim də təkrar niyə bu sualı verirsiniz? Xeyr, cavabı verməmişsiniz mənə. Ay insanlar, verdim də. Mən bunu damıram ki. Ay insanlar, bu cavabı verdim bu xanım yoxsa yox? Siz cavab verməmişsiniz axı. Mən deyirəm ki, nə səbəbə görə qızınız... Qızınızın evdə qovuldu. Eyni sualı verirsiniz. Qızı niyə verdin? Verdim, səhv elədi, səhvini etiraf elədi. Mən onun sualı vermirəm axı. Bu xanım səhv yerə çəkir. Mən deyirəm ki, qızınız nə üçün küçəyə atılırdı, nə üçün döyülürdü? Səbəb nə idi burada? Yola getmirlər, heç bir cürə yola getmirlər. Xatirə kimi gözəl, gölçək. Bir qız yola gedə bilmirdi. Sonra... Mən indi sual burada yaranır ki, bu insan deyək ki, 55 yaşında görsənib.
xatirə kimi gözəl göyçək bir qızı bu insan niyə küçəyə atır? Mən onun sualını cavabını tapmaq istəyirəm də. Niyə heç kimlə danışma, heç kimlə ananla danışma, qısqancılıq. Heç bir insanla danışma. Qısqancılıq, qısqancılığa görə, düzdür? Qısqancılıq xəttindən ailə bağlar. Telefon xəttindən bir nəfər var, şok xatirə ilə bağlı şok məlumat verəcək telefon xəttindədir. Buyurun bir də doktorun izləyək sujeti. Bəzərdə bizə müraciət eləmişdiniz. Zəhmət olmasa yadınıza salardınız. Hansı şikayətlərlə mənə müraciət eləmişdiniz? Nə narahatçılığınız var? Birinci bağlanırdım. Burada şişkinlik vardı boğazımda. Saçım tökülürdü dayanmadan. Halsızlıq, heysizlik, qolum qalmırdı. Dizim, hamısı ağrılar. Belə bir müraciətdən sonra götürdüm. Neçə ay müraciət alırsınız? İki ay. Bugünkü günə nəsə narahatçılığınız var? Heç bir narahatçılığınız var. Hər şey qaydasındadır. Tək yerdə olsun. Təkrar müayinə edəcəm. Müalicənizi təmizləyəcəm. Həyatınızı da var. Çox sağ olun. Xanım bizə müraciət eləmişdi. Xanımın tənbəl zobu var idi. Haşimoto zobu deyilən bir zobuydu. Xanımın dediyi şikayətlər hamısı bu növ zoba aid olur. Və biz diaqnozu analizlə, müayinə ilə təsdiqləyərkən müalicəmizə başladıq. Və hal-hazırda belə nəticə əldə etmişik və müalicəmizi davam edirik. Davam edirik. Təşəkkür edək Xəqani Həsənova və burdan Gəncədən mən izləyənlərə deyirəm, ay Gəncə əhli, sabah Gəncədədir Xəqani doktor. Gözəl Bərdə, Ağdam, Ağcabədi 23 mayda Bərdədir. Sonra 30 may Lənkəran Midlandiya klinikası 31 mayda da Şirvanda olacaqdır. Ona görə indidən yazılın doktorun qəbuluna və Zoharda da hara yazmışsınız? 050 603 81 82 əlaqə nömrəsidir. Qısa məlumat verim. Xoşqədəm xanım, bilirsiniz ki, biz əməliyyatların aleyhinəyik və belə xəstələr müraciət edəndə ilk öncə biz çalışırıq müalicə edək. Amma yenə də gecikmiş formada müraciət edənlər məlumat vermək istəyirəm ki, əməliyyatdan da qorxmaq lazım deyil. Hal-hazırda bugünkü günə cihazlar var ki, o səs telini qoruyur. Ona görə də kimsə əməliyyatdan qorxursa, artıq bu problem aradan götürülüb. Bravo, Xəqani doktor Rusiyada təhsil alıb və həftənin 5 günü Bakıda sizləri qəbul edir. Var mı tamaşaçıların içərisində? Əl qaldırsın, tamaşaçı bir nəfərimiz var. Bir də 1, 2, 3 nəfərimiz var. Doktor, nə vaxt gəlsinlər? 5-6-cı gün işdə olacaq, nömrələri götürərlər, gələrlər. 5-6-cı gün doktora yaxınlaşa bilərsiniz. Təşəkkür edirəm. Həftənin 5 günü doktorumuz Bakıdadır və digər bizim aksiyalarımız var. Nevropatoloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Baş ağrısı, migren, epilepsiya, baş gicəllənməsi, qıcı olma, uşaqlarda kəkələmə, panik atak, yuxu pozuntusu, beyin qan dövranı pozunluğundan əziyyət çəkənlər 050-363-1002-yə zəng edin. Sənax Darramın adından ümumi müayinələrə xüsusi endirimlər var. Əli Osman Qədimbəyli 8 iyunda olacaqdır Şəkidə. 055-296-66-68-ə zəng edin. Uroloq, androloqumuz Bəxtiyar Hüseynovun yanında 30% indirim var əməliyyatlara. 055-694-4050 əlaqə nömrəsi. Sabah Bəxtiyar Hüseynov studiyamızın qonağıdır. Ayten Səfərova studiyamızın qonağıdır. Ona görə İsmail Caymaz studiyamızın radioloq, inviyativ radioloqumuz. Ona görə bax bu xəstəliklərdən əziyyət çəkənlər studiyamızda olsunlar və Ramal hazırsan mı? Xatirə ilə bağlı zəng gəlib. Hazırsız, hə? Əlbəttə. Yəni, biz xatirəyə pis bir şey demirik, amma biz sualımızın cavabını tapa bilmirik burada. Buyurun, alo. Alo. Şıxəliyeva Naibə Zakir qızı axtarılır. Onun da şəklinə baxaq. 17 mayda itkin düşüb. Mehdiyeva Sevinç Mehdi qızı 22 aprel Moskvada müəmmalı şəkildə yoxa çıxıb əziz tamaşaçılar. Digər axtarışlarımızı görürsünüz ikili ekranda. Xahiş edirəm hər birinizdən burada axtarılan şəxslərin şəkillərinə diqqətlə baxın. Bəlkə də tanıyırsınız. 050-501-0147 əlaqə nömrəsi. Alo, salam mələkim. Salam mələkim. Asəf bəy, buyurun, eşidirəm sizi. Xoş gələm, xanım, dəyəcəm. Bəli, bəli, canlı yayımdasınız. Bir dəyəcəm, Polat bəyə olansa deyin, bir sakit qulaqda. Mən bu sözləri 100% nəfər olmamışsın, sizə iştirak edəm. Buyurun, buyurun. Mən həm
Bu xanım Xoşqədəm xanım. Nə deyir, hamısı düz deyir o xanım. Nöqtəsinə kimi haqlı. Mən bilirəm o xanım düz danışır. Aha. O qədər səmimi insandır ki, o efirdə sadəcə elə bir şeylər var ki, o olanları da deyə bilmir. Çox səmimi ailə, çox düzgün ailə, çox ağıllı ailə. Aydındır, qardaşım, sözünü de, çünki vaxt qıtlığı var. Fuat Məlim, mənim dostum davamında o. Fuat Məlim gəldi, dedim ki, demək istəyəm, polisəm. Şəxsiyyətdə, uçağın şəxsiyyətdə... Fuat dedi, hə? Şəxsiyyət dedi, sırdan, sizdə heç uçağa paranmaz. O Fuat gəldi, dedi o sözlər, mənim gözüm davamında o. O uçağı da, o əsdən buradan qatırdım aparıb. O uçağı bu bədməxtdən inandılar, dedilər, atadı, bunlar çox rəyin uşaq adamlardır. Ulan uşağı verdi, qaltar alma qazından apardı uşağı. Qardaşım, sonra... bir dəqiqə, necə? Dedim elincə, elə danışdınız ki, elə bil ailənin içində olmuşsunuz. İnandım, verdim, əsli atasıdır, paltar alma qazından apardı. Necə? Uşağı qatırdı, o qadın sizə nə deyirsə da 100% alsın düz deyir. Bu işlə iştirak etmiş mənə. Mən də telefon nömrəsini bu sözləri hansını deyə bilərəm. O əfirdəki mülkələr biz danışmır. Onların hansının ailəsi var, bağları var. Allah insanın başına bundan beter bir şeylə gətirə bilər. Mən deyirsiniz adam doğru danışmır. Ay xoş gələn xanım orada olmayıb axı. Uşağı verəndə gəlib qonşu durub ki, həmən baxın görüb uşağı bula verib yoxsa özləri götürür. Oğurub aparmır. Öz övladıdır. Yəni oğurçu deyil də öz övladını yanında saxlayır. Bir də ki, xatirə burdan gedəndə dədəsi evindən, atası evindən, anası evindən uşaq aparmamışdı ki, ora elə yapışsın ki, mən uşağı bura gətirməliyəm. Uşaq gedib sonra getsinlər bir yerdə övladını böyütsünlər. Dəhşət siz, Allah and olsun. Necə alqışlayırsınız ki, uşaq anadan ayrı qalsın? Bravo. Mən necə ürəyiz gəlir ki, uşaq baxıb bunlar, Allah and olsun. Bu atalar ölməlidir, xanım. Bu atanın günahı nədir? Bu yazıq atanın günahı nədir? Atalar nə etməlidir, ölməlidir? Dadmayan Maysa xanım. Ay, burası, bura kimə görəsə gəlməmsin. Bura mənim üçün gəlmisiniz, sonuna qədər də yanınızdayım. O uşaq da alınacaq. Bildinizmi? O uşağı alacaqız. Ama indi onlara da normal, Maysa xanım, normal yanaşın. Maysa xanım, indi hər kəsin fikri sizin fikrinizlə müşriklə düşməyə bilər. Bunu siz kifayət qədər ağıllı, güclü qadınsınız. Yox, bilirsiniz, yaşamadın deyil. Al, suyu al. Nə danışırsınız? Burada görsün nə qədər tərəfinizi tutan var. Nə qədər Əli Osman bəy, ondan sonra Zülfiyə xanım dünəndən burada, mən. Keçin, yəni, indi kimsə nəsə söz deyirsə, hə. Səbirli ol. Elə otuzdur burada Zülfiyənin yerində. Səbirli ol. Yəni, buradakı fikirlərə, hər kəsin fikrinə belə yanaşmaq müzakirədir bu. Bu müzakirədə təbii ki, fərqli fikirlər olacaq. Biri sizə, yəni buna normal yanaşmaq lazımdır. Önəmli olan işin nəticəsi, önəmli olan o uşağın alınıb gətirilməsidir ki, onun üçün də hər cür kömək edəcəyik. Çünki bizim vəkillərimiz artıq Türkiyədə bu işlə məşğuldular. Hətta ayın 28-də bizim əməkdaşımız İstanbulda olacaq bu məsələ ilə bağlı. Ümumiyyətlə, fikirlər müxtəlif ola bilər. İnsanlara fikir müxtəlifliyi üçün hörmətlə yanaşmaq lazımdır. Maysa xanım,
Hamı burada siz bura çıxarkən ictimailəşdirəndə hamı sizi tərifləməyəcək. Ona görə normal yanaşın. Amma belə ümumi belə bir söz deyim. Həmişə bu mənim ən çox sevdiyim sözdür. Deyir, heç kimi yaşadıqları üçün qınama, qınadıqların imtihanın, güldüklərin gözyaşın ola bilər. Ona görə heç kəs heç kəsi qınamasın. Sabah qaldığımız yerdən davam edəcəyik. Firdovsi kişinin qızı bu studiyaya gələcəkmi? Allah'a emanet olun.